əhaliyə şad xəbər. Pensiyalar 14-15% civarında artırılacaqdır. Bu barədə Maliyyə Nazirliyi məlumat yayıb. Maliyyə Nazirliyi tərəfindən Azərbaycan Respublikasının 2020-ci ilin dövlət və icmal büdcələrinin ilkin göstəricilərinə dair açıqlama hazırlanıb. Bildirilib ki, sənəd 2020-ci ilə və orta müddətli dövrə dair makroiqtisadi proqnozları, büdcə vergi siyasətinin əsas istiqamətlərini, dövlət büdcəsinin prioritet gəlir və xərclərini, habelə dövlət borcuna dair əsas məlumatları özündə əks etdirir. Proqnozlaşdırılır ki, 2020-ci ildə Azərbaycanda ümumi daxili məhsulun real iqtisadi artımı 82.7 milyard manat olacaqdır. Proqnoza əsasən ölkədə ümumi daxili məhsulun orta müddətli dövrdə orta hesabla 3%, real artımla isə 2023-cü ilə kimi 96.9 milyard manata qədər artırılacaqdır. Yəni, pensiyalar 14-15% civarında artırılacaq. Bununla da minimum pensiya məbləği 230 manat təşkil edəcək. Yanvarın 1-dən etibarən pensiyaçıların 93% bu artımdan yararlana biləcək. Qeyd edək ki, ümumi daxili məhsulun növbəti 2 ildə 3%-ə qədər artsa da, 2022-2023-cü illərdə 1.8% səviyyəsində qərarlaşacaqdır. Ənənəvi olaraq büdcənin sosial yönümlülüyü təmin ediləcəkdir. Bu əsasda əməyin ödənişi, təqaüdlər və sosial müavinətlər, o cümlədən əhalinin az təminatlı təbəqələrinin sosial müdafiəsinin möhkəmləndirilməsi üzrə maliyyə təminatının yaradılması prioritet xərclər istiqamətində olacaqdır.